Türkiyədə 15 iyul hadisələrinə həsr olunmuş mitinqlər keçirilib. İstanbulda təşkil olunmuş mitinqdə maraqlı hadisələr yaşanıb. Belə ki, mitinq meydanında yürüş edən bir qrup gənc bəstəkar Cavanşir Quliyevin məşhur Azərbaycan əsgəri marşını səsləndirib. Baş oturmaq çalışsaydı biz mədəylə vatana başlanır. Sütüm sana helal olmaz, saldırmazsan düşmana. Sütüm sana helal olmaz, saldırmazsan düşmana. Yastığımız mezar taşı, yorganımız kan olsun. Yastığımız mezar taşı, yorganımız kan olsun. Biz bu yoldan döneriz. Namus bize aransın.